Buranın inanın ki havası da bir başqadır. İnsanın içnə çəkdiği havada qəhrəmanlıq, qurur bolluğu var. Yəqin ki bu yüksəkliklərdə dalğalanan Azərbaycan bayrağının gücüdür. Dünyanın nadir muzeylərindən biri də Dövlət Bayrağı Muzeyimizdir. 8 güvhəli ulduz formasında yaradılan bu muzey Dövlət Bayrağı meydanında Bayraq dirəyinin piedestalının altında yerləşir. Azərbaycanlı memar və dizaynerlərin layihələrinə əsaslanıb qurulan və tərtibatında müasir dizayn texnologiyalarından istifadə olunan muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin, xanlıqların, o cümlədən İrəvan xanlığının bərpa olunan bayraqları nümayiş olunur. Muzeydə həmçinin 17-ci, 18-ci əsrlərə aid bayraqların uc elementləri, gerblər, Azərbaycan Respublikasının müxtəlif illərdə qəbul olunan konstitusiya buraşurları, poçt markaları, pul nişanlarının nümunələri, orden və medallar nümayiş etdirilir. Muzeyin ən maraqlı eksponatlarından biri də elektron kitabxana hesab olunur. Sərgi stilində silahlı qüvvələrin ali baş komandanlığının bayrağı, silahlı qüvvələrin qoşun növlərinin döyüş bayraqları və mərasim geyimləri də nümayiş olunur. Müzeydə həmçinin Guinness Dünya Rekordları təşkilatının Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikatı, müxtəlif kitablar. 1918-20-ci illərdə Azərbaycan Xalq Cümhuriyyətinin Türkiyədəki səfirliyinin binası üzərində dalğalanan Azərbaycan bayrağı da nümayiş olunur. Deyidim ki, muzeyi ziyarət etmək üçün heç bir ödəniş eləməyə ehtiyac yoxdur. Sadəcə olaraq muzeyə rəsmi müraciət olunur və sizin kollektiv ziyarətləriniz təşkil olunur. tezliklə Azərbaycan bayrağının gücündən güc alaraq Qarabağda üçrəngli, ayıldızlı bayrağımızı dalğalandıracağıq.